Salam, siz Azərbaycanda rəqəmsal transformasiya verilişini Asan TV-də izləyib və Asan Radioda dinləyirsiniz. Studiyada aparıcınız Rauf Şirinovdur. Verilişin daimi eksperti, Siemens tərəfdaşı Qafar Məcidov bizimlədir. Xoş gəlmişsiniz. Çox sağ olun dəvətinizə görə. Qonağımız isə İcbari Sığorta Bürosunun İnformasiya Texnologiyaları Departamentinin müdürü İslam İsmayılovdur. Siz də xoş gördük. Xoş gördük. Dəvətiniz üçün təşəkkür edirik. Gəldiyiniz üçün biz sizə təşəkkür edirik. Ötən buraxılışların birində biz Azərbaycan Sığortaçılar Assosiasiyasının icraçı direktoru Elmar Mirsalayev ilə əslində sığorta sahəsinin rəqəmsallaşmasından danışmışdıq. İndi istərdik ki, daha detallı şəkildə ümumi müzakirələrimizə başlayaq. Amma ondan öncə qeyd edək ki, buraxılışımız ERP Systems şirkətinin sponsorluğu ilə yayınlanır. Bəli, biz istərdik ki, İslam müəllimə ilk sualla başlayaq. Ümumiyyətlə, icbari sığorta sahəsinin rəqəmsallaşma baxımından hazırda hansı səviyyədə olduğunu düşünürsünüz? Xoş gördük bir daha. Rəqəmsallaşma ilk öncə gəlin anlayışı biraz geniş təsvir edək. Rəqəmsallaşma dedikdə biz nələri nəzərdə tuturuq? Rəqəmsallaşma özlüyündə bir çox faktorların məcmusudur. Misal olaraq, rəqəmsallaşma elektron xidmətlər, texnologiyalar, mədəniyyət, düşüncə tərzi, informasiya təhlükəsizliyi və s. uzun-uzadı sadalamaq olar. Və bu faktorlar özlüyündə həm daxili, həm xarici faktorlara bölünür. Hər bir müəssisə və yaxud da ekosistem bu faktorları nəzərə alıb öz investisiya siyasətində buna istiqamət götürür. İcbari Sığorta Bürosu olaraq biz rəqəmsallaşmanı dünya metriklərindən müqayisə etsək, dünyada 2024-cü ildə GDI standartının Global Digitalization Indexə görə 3 faktor vardır. Bu faktorlar hansılardır? Rəqəmsallaşmanı yeni tətbiq edənlər, rəqəmsallaşmada lider olanlar və flaqman olanlar. Biz bu sahədə özümüzü lider hesab edə bilərik. Flaqman olmasında dediyim kimi bəzi faktorlardan asılıdır. O faktorlar hansılar idi ki, dediyimiz o xarici faktorlar daha çox. Yəni hər bir müəssisə təşkilat öz daxilindəki faktorları, investisiya resursları hesabına təmin edə bilir. Amma xarici faktorlar ondan asılıdır. Buradakı qeyd edim ekosistem olaraq burada qanunvericilik təşəbbüsləridir. Ekosistem olaraq inteqrasiyalar var bildiyiniz kimi. Və onun belə deyək də stakeholderlar, yəni maraqlı tərəfləri, auditoriya, istifadəçilər də bu user experience deyək, ən çox, yəni userlar, istifadəçilər o davranışa hazırdırlarmı? Birinci onları train etmək lazımdır. Biz misal üçün rəqəmsallaşma təmin edə bilərik. Amma mənim istifadəçim ondan faydalana bilmirsə, mən məqsədimə çatmayacağam. Bunu ilk növbədə maarifləndirmədən başlamaq lazımdır. Etapla bir hədəflər qoyub bu hədəflərə çatmaq lazımdır. Rəqəmsal savadlığın artırılması. Bəli, onun özü də önəmlidir. Bildiyimiz indi rəqəmsal savadlıq indi Z nəsli, alfa nəsli deyirlər. O nəsil daha rəqəmsal savadlıdır, amma biz öz, yəni biraz 70-80-lara baxsaq, o sahədə də innovasiya var, bu sosial media hesabları filan sayəsində və bəzi elektron xidmətlər də çalışılır ki, o sosial media hesablarına uyğun dizayn edilsin ki, çünki bəzi istifadəçilər o hesablardan istifadəçidirlər deyə onu rəhbər tutaraq user experience, customer experience qazanırlar. Amma bu sahədə ekosistemdə də istərdim bəzi faktları vurğulayım ki, misal olaraq qeyd elədim, İcbari Sığorta Bürosu olaraq biz qarşımıza qoyduğumuz hədəflər olaraq 2022-ci ildə bu sahənin tənzimləyici bildiyiniz kimi Mərkəzi Bankdır. Onların təşəbbüsü ilə 5 icbari növ artıq tam elektronlaşmışdır. Yəni bu deməkdir ki, kağızsız biznes proseslər idarə olunur. Sığortaçılar və sığortalılar elektron formada şəhadətnamə formalarını əldə edirlər. Və qarşıya qoyulmuş hədəflər böyükdür. Orada elektronlaşan biznes proseslərinin, xidmətlərin sayı artır. O xidmətləri inteqrasiyalardan asılıdır. Aidiyyatı dövlət qurumları ilə bu sahədə çalışmalar edilir. Onlar öz datalarını mübadilə edəcək səviyyə, data sanitariya səviyyəsinə gətirdikdən sonra növbəti hədəf də bütün biznes prosesləri, burada qeyd elədiyimiz sığortada ən böyük biznes proses bir şəhadətnamənin əmələ gəlməsi, digər hadisələrdir. Şəhadətnamələr qeyd elədiyim kimi tam elektronlaşıb, hadisələrin də elektron idarə edilməsi üzərində çalışma aparılır. Bu sahədə hədəflər müəyyənləşdirilib, tədbirlər planı müəyyənləşdirilib. Buna uyğun olaraq istiqamət almışıq. Əslində siz həm də vurğuladınız ümumiyyətlə rəqəmsal savadlılıq mövzusunu. Mən istərdim ki, Qafar müəllimlə bu mövzunu biraz da biz açaq ki, xüsusilə baxın, gənc nəsil, alfa nəsli, indi gəlir beta nəsli, Z nəsli, indi müxtəlif nəsillər var ki, bunlar artıq innovasiyanın içində doğulan insanlar da biz belə deyim. Yaxşı, bizim yaşlı insanların da amma əlində telefonlar var, smartfonlar olur. Yəni yaşından asılı olmayaraq. Burada rəqəmsal savadlılığı artırıb və onlar da gəl biz bir biznes sahiblərdirsə, onlar da bu istiqamətdə yönəltmək olar zənnimcə. Siz necə düşünürsünüz? Atalar sözü var, deyir, ağıl yaşda deyil. Aynen. Bilirsiniz, sözsüz ki, nəsil
fərqi böyük fərq edir. O yəni danılmaz bir fakt. Amma digər tərəfdən yəni hər iki hallarda istisnalar var. Mən biraz daha əslində bu günlərin bizim bəxtimizdən bələnki həmsöhbətimiz var ki, biz biraz bu məsələnin dərinliyinə də vara bilərik. Ona görə bu fürsətdən istifadə edib bəzi terminlərə qayıtmaq istəyərdim. Məsələn, müəllim çox düzgün vurğuladı ki, stakeholder. Eynən. Stakeholder məncə, mən LinkedIn səhifəmdə onu paylaşmışam elə bir neçə gün bundan qabaq. Azərbaycanca maraqdar ya maraqdaş demək olar. Sonra digital maturity, rəqəmsal yetkinlik. Bizim gənc nəsil ya yaşlı nəsil rəqəmsallaşa bilər. Telefonu da var, interneti də var, hər şey. Amma rəqəmsal şəkildə yetkin deyil. Eynən. Yəni o bu yenə də təzədən qayıdır həmin o maarifləndirmə mövzusuna. Sözsüz ki, vacibdir və bu bizim bu verilişimiz elə həmin o xidmətə qulluq edən bir məsələdir. O ki, qaldı bank və sığorta sektoruna. Onlar mənim zənnimcə Azərbaycanda rəqəmsallaşmanın lideridir. Eynən. Onlar bu rəqəmsal məhsulları bizim vətəndaşlarımıza hələ ilk çatdıranlardan olublar. Mən də bir vətəndaş olaraq həmin o liderlərdən daha biraz böyük fəallıq gözləyirəm. Məsələn, gözləyirəm ki, orada bir inkişaf yeri çoxdur. Məsələn, şirkət tərkibində, yəni onu bilirəm ki, bu dövlət qurumlara aid deyil, dövlət qurumları dövlət qurumudur. Müəssisələr, şirkətlər, onlar şirkətdir. Amma dövlət qurumları məncə bu rəqəmsal zamanədə onlar da agile, yəni çevik biznes prosesləri qəbul etməlidirlər. Onlar da məhsulların ya qanunvericiliyin dəyişməsini, yenisini çağırtmasını, hələ onun da hamısının bir proses dayanmadan kreativ, yaradıcı bir proses olmalıdır. Təşəkkür edirik dolğun cavab üçün. Bəli, biz ümumiyyətlə danışdıq həm icbari sığorta sahəsindən, xüsusilə sığorta sahəsinin rəqəmsallaşmasından. İstədim biraz da sahibkarlar mövzusuna toxunaq ki, ümumiyyətlə baxın, sahibkarlar üçün məsələn, mən sahibkaram və bu qədər hər şeyin rəqəmsal olması, sığorta sahəsinin rəqəmsallaşması mənə nə fayda verə bilər? İlk növbədə sahibkarlar üçün bildiyimiz kimi zaman puldur. Yəni müəyyən bir sahə rəqəmsallaşırsa, bu o demək ki, onlar eyni zamanda vaxta qənaət edəcəklər, öz risklərini nəzarətdə saxlaya biləcəklər və bundan irəli gələrək biz qarşıya qoyduğumuz məqsədlər odur ki, bizim bayaq az öncə qeyd etdiyimiz kimi istifadəçilər maraqlı tərəflərimizə sığorta ilk növbədə əl çatan olsun. Bu əl çatanlığı biz təmin edərək onlar misal üçün hər hansı bir riskini sığortalamalıdırsa, bunu kağız daşıyıcıda sığortalasa, bu bunun misal üçün poçt vasitəsilə qeydiyyatı falan 24 saat çəkə bilər. Amma rəqəmsal vasitəsilə bunu etdikdə bu saniyələr ərzində, yəni maksimum 5 dəqiqə artıq sığorta şəhadətnaməsini əldə edir. Bu da yekunda sahibkara zaman qazandırır, zamandan əlavə öz risklərini vaxtında sığortalamağa imkan yaradır və onları daim olaraq elektron variantda etdiyi üçün monitorinq edə bilir ki, misal üçün şəhadətnamənin vaxtı bitəndə ona notificationlar, bildirişlər görünür, amma kağız daşıyıcıda olanda bunları track edə bilmir. Bu sahədən benefitləri çoxdur və büro olaraq da biz həmişə o istiqamətdə işlərimizi rəqəmsallaşmanı yüksək səviyyədə tuturuq və bunun bariz nümunəsi etdiyimiz hər bir rəqəmsallaşmanın dəyərləndirən bir çox beynəlxalq nominasiyalara təltif edilmişdir. Bu yaxınlarda elə fürsətdən istifadə edib qeyd etmək istərdim ki, İcbari Sığorta Bürosunun informasiya sistemi elektronlaşma səviyyəsinə görə mükafatla təltif edilmişdir. Artıq il daxil olandan 25-ci ildə bizim mükafatların sayı 5-ə qalxmışdır. Təbrik edirəm sizi. Çox sağ olun. Bu ondan xəbər verir ki, bizim gördüyümüz işin məqsədi dünya çərçivəsində bəzi beynəlxalq qurumlar tərəfindən də maraqla qarşılanıb. İlk növbədə biz bayaq az öncə rəqəmsallaşmadan qeyd elədik, bizim region ölkələri xüsusən bizdə aparılan islahatları izləyirlər. Buna da bir fürsətdən istifadə məlumat vermək istərdim ki, bildiyiniz kimi bizdə elektronlaşmanın bu icbari növlərin sürətlə getməsi bazarda avtonəqliyyat üzrə penetrasiyanı yüksək səviyyədə qoruyub saxlayır. Bəzi ölkələrdə, misal üçün, region ölkələr, Rusiyanı, Türkiyəni götürsək, orada vəziyyət bizdəki kimi yüksək səviyyədə deyil. Onlar bunu öyrənmək üçün bizimlə
yəni işçi qruplarında artıq çalışmalar edirlər. Xüsusən artıq 5 il müddətində zərərlərin birbaşa tənzimlənməsi layihəsi var. Bu layihə ən çətin layihələrdən biridir. Müştəri yönümlü layihədir. Sığortaçıların bu sahədə böyük bir çalışması olmuşdu. Bu layihə də region ölkələrin heç birində tətbiq olunmamışdı. Amma bizdə tətbiqi digər ölkələr üçün nümunədir. Bu sahədə yəni sahibkarlar bizim elektronlaşma xidmətlərimizdən istifadə edərək öz məmnunluqlarını qeyd etdiyim kimi onların qayıdan feedbacklərində bizə verilən mükafatlarda biz hiss edirik. Nə xoşdur ki, doğrudan da coğrafi ərazi baxımından kiçik bir ölkənin bu qədər uğurları var və hətta bizdən ərazi baxımından böyük və güclü dövlətlər bizdən nəyisə öyrəndilər. Qafam xüsusilə elə bu sahədə, baxın rəqəmsal dünyada bu tendensiyanı biz artıq başlatmışıq ki, digər ölkələr də bizdən bunu nümunə olaraq götürürlər. Düşünürəm Qafam sizin də bu mövzudakı fikirləriniz bizim izləyicilərimiz və dinləyicilərimiz üçün də maraqlı ola bilər. Bizim həqiqətən də bir ölkə olaraq bəxtimiz çox gətirib. Biz bu var belə bir xoşbəxtlik. Amma onunla kifayətlənmək məncə düzgün deyil. Ələxüsus bu rəqəmsal zamanədə. Çünki mühit, ətraf mühit, hər şey çox çevik şəkildə dəyişir. Bilirsiniz, məsələn, bir nümunə gətirim siz üçün. Google şirkəti. Google şirkəti çox innovativ, çox qabaqcıl, çox demək olar ki, nə demək olar deyəndə dünya lideri olub. Təbii. İnternetin simasını, internetin quruluşunu dəyişən bir şirkət idi və mütəmadi inkişaf edən bir şirkət idi. Amma süni intellekt icad olmaqla Google demək olar ki, axtarış bazarından çıxartıldı. Bəli. Bu günlərim sözsüz ki, Google'un bu axtarışdan başqa digər gəlir mənbələri var, digər biznesləri var. Google vaxtında lazım olan sahələrə pul. Amma bu günlərim zənnimcə Google yaşadığı günlər Microsoft'un 10 il, 15 il, 20 il bundan qabaq yaşadığı günlərə bənzəyir. İndi bundan sonra Google qalacaq, qalmayacaq, o bir sualdır. Amma kimsə gəlib 3 il bundan qabaq desəydi ki, belə bir təhlükə var, o Google da onu heç kəs inanmazdı. Təbii. Yəni lider olmaq yaxşı şeydir, amma liderin üzərinə böyük öhdəlik də düşür. Və mən düşünürəm ki, bizim bazarımızın iştirakçıları, bizim böyük nəhəng şirkətlər, dövlət qurumları, onlar bunu dərk edirlər və lazım olan tədbirlər atılır və mən gözləyirəm nəticələri inşallah qısa zamanda. Dövlət qurumlarından söz açdınız. İstərdik ümumiyyətlə bu sahədəki, xüsusilə dövlətin bu sahədəki rolundan da biraz danışaq. İslamdan. Bildiyimiz kimi dünyada Qafar müəllim qeyd edir kimi tendensiyalar çox sürətlə dəyişir və məşhur bir kəlam var, deyir daş dövrü daşın azlığından bitmədi. Yəni bu demək ki, misal üçün Nokia kimi böyük şirkət telekommunikasiyada innovasiyanı, rəqəmsallaşmanı yaxşı izləmədiyim üçün müflis oldu. Bu Qafar müəllim dedi ki, lider olmaq, flaqman olmaq məsuliyyət gətirir. Bizim də yəni əcəl və çevik olmağımızın üstünlüklərdən biri odur ki, bəlkə də qeyd edirdim ki, yəni biz daha resurslardan səmərəli istifadə və dünya trendini izləyirik. Bu sahədə dövlətimiz də hesab edirəm ki, dünya trendlərini izləyir. Analoji dünyada gedən trendlərə uyğun müvafiq qanunvericilik təşəbbüsləri irəli çəkilir. Bu sahədə sığorta sektorunda biz birlikdə Mərkəzi Bankla bunu izləyirik. Bu yaxınlarda Mərkəzi Bank tərəfindən də 2024-cü ildə maliyyə institutlarına da strategiya təsdiqləndi. Həmin strategiyanın tərkib hissəsi olaraq dünyada baş verən rəqəmsallaşma trendləri, xüsusən süni intellekt, yəni agile termini misal üçün 5 il bundan qabaq trendi isə artıq agile məşhur deyil, artıq süni intellektdir. Bütün biznes proseslərdə insurance tech biz misal üçün hədəf qoymuşuq ki, rəqəmsal sığortanın tətbiqi üçün orada süni intellektdən necə istifadə edə bilərik. Bu sahədə çalışmalar aparıb. Xüsusilə dövlətin bu sahədəki diqqəti də, yəni diqqəti və qayğısı da qeyd etdiyimiz kimi, yəni sahənin inkişaf eləməsinə təbii ki, müsbət roldur. Yəni bu sahə artıq sizin də vurğuladığınız kimi daha sürətli inkişaf edir və eləyəcək də. Mən istərdim ki, ümumiyyətlə bizi dinləyən, bu sahəyə maraqlı olan insanlar üçün və bu sahəni araşdıranlar üçün bir 3 çıxarış deyək. Sığorta üzrə rəqəmsallaşmadan çıxarışlar deyə bilərəm. Buyurun. Sığorta ilk növbədə adama kaş ki,
eləməzdim, kaş ki edərdim kimi sözlər deməkdən sığortalıyıq. Sığorta etmək, rəqəmsal xüsusən sığortadan istifadə etmək bir növ məsuliyyət yaradır və həyat sığorta ilə gözəldir. Doğrudandır. Yəni hər bir işdən biz belə bir deyim var. Biz bu gün başımıza gələcək hansısa bir işdən sığortalanmamışıq. Amma özümüzü sığortalasaq onun da qarşısını ala bilərik. Bəli. Qarşısını almasaq da nəzə nəticələrini sonradan aradan qaldırmamıza müxtəlif şəkildə bizə kömək ola bilər. Qafar müəllim, bəs sizin son olaraq demək istədiyiniz hər hansısa bir sözlər varmı? Mən ancaq dəstəkləyə bilərəm bayaq müəllim qeyd etdiyi sözləri. Həqiqətən də sığorta gözəl bir məhsuldur. Mən də çağırıram ki, bizim vətəndaşlarımız öz büdcəsini planlaşdıranda, ümumiyyətcə Azərbaycanda biraz son zamanlar trenddir. Bu insanlar artıq pula biraz yanaşmasını dəyişib. Biz biraz yetkinləşirik kapitalist mühitə və sığorta onun çox önəmli bir instrumentidir, mexanizmidir, alətidir. Və mən çağırıram ki, hər kəs, hər bir biznesmen, hər bir fərdi sahibkar, ümumiyyətcə vətəndaş sığortaya daha çox diqqət yetirsin. Elə bu fikirlərlə də biz buraxılışımızı sonlandırırıq. Əziz Asan TV və Asan Radio dinləyiciləri, bugün Azərbaycanda rəqəmsal transformasiya verilişində sığorta sektorunun rəqəmsallaşmasından danışdıq. Gələn buraxılışlarda görüşənədək.